Əvvəllər kollecdə tədris olunan, hansı ki o dərsdən kifayət qədər yüksək bal toplayırdılar, yəni qiymətlər yüksək idi, artıq onun universitetdə imtihan verilməsi, tədris olunması məsələsindən söhbət gedir. Bu güzəşt olmayacaq deyirlər. Əvvəl ondan güzəşt olunurdu, bəli, ona görə. Bəli, indi olmayacaq o güzəşt. Biraz şərtlərdə dəyişikliklər var. O şərtlər nələrdən ibarətdir? Onu ətraflı şəkildə araşdırmışıq. Sizin üçün qaranlıq qalan məqamları aydınlıq gətirmişik. ...2018-ci ildə təhsil haqqında qanun edilmiş əlavə və dəyişikliklərə əsasən ali təhsil müəssisələrinə müsabiqə yolu ilə yanaşı, müsabiqədən kənar qəbul qaydaları da təsdiq edilib. Yəni, əvvəl ali məktəblərə qəbul olmaq ancaq Dövlət İmtahan Mərkəzinin keçirdiyi imtahanla mümkün idisə, indi beynəlxalq və yerli olimpiyada qalib olmuş şəxslər, orta ixtisas təhsil müəssisələrini, yəni kollecləri bitirmiş tələbələr də imtahansız ali təhsil müəssisələrinə qəbul olmaq hüququna malikdirlər. Bəs görəsən kollec tələbələrinin universitetlərə imtahansız qəbulu nə dərəcədə düzgün qərardır? Bütün kolleci bitirənlərin bu formada, bu şəkildə universitetə qəbul edilməsi, mən hesab edirəm ki, bu tam düzgün bir məsələ deyil. Tələbə oxumur, müxtəlif yollarla kolleci bitirir və sonra da gəlir ali məktəbə qəbul olur. Amma yenidən imtahanın olması prosesi müəyyən mənada tənzimləyəcək. Mütəxəssislər kolleclərdəki təhsil səviyyəsinə görə buranı bitirənlərin imtahansız universitetlərə qəbulunu məqbul saymır. Hal-hazırki durumu biz müqayisə etsək, əlbəttə ki, yəni kollec təhsilindən ali təhsil müəssisəsinin müqayisəsi doğru deyil. Yalnız dediyim özəl müəyyən kollecləri var ki, onların təhsilləri keyfiyyətlidir. İşte bütün kollecilərin vəziyyəti ürəyasan deyil. Kollecilərin adı gələndə təəssüf ki, reallıqları deməliyik. Negativ hallar daha çox bizim ağlımıza gəlir. Biz son dövrlər baxsaq, sırf kollecilərin verdiyi təhsil demək olar ki, əmək bazarında mövcud ixtisaslarla ayaqlaşmır bir o qədər. Bu da təbii tələbələrin gələcəkdə kolleci bitirəndən sonra onların işlə təminatından problemi yaradır. Bir neçə gün öncə Nazirlər Kabinetinin yeni qəbul etdiyi qərara əsasən artıq subbakalavrların universitetlərə birbaşa qəbul qaydasında müəyyən dəyişikliklər edilib. Belə ki, qərara əsasən subbakalavrlar kollecdə öyrəndiyi, imtahan verdiyi hər hansı fənni universitetə yenidən keçməli və imtahanını verməli olacaq. İndiki halda tələbələr yalnız kollecdə oxuduğu müddət ərzində akademik göstəriciləri ilə yalnız ali təhsil müəssisəsinə qəbul ola biləcəklər. Bundan sonraki müddət ərzində həmin orta müvəffəqiyyət göstərici, orada kreditlərin sayı və həcmi, keçilən fənlər ali təhsil müəssisəsində hər hansı bir fənnin ləğv olunmasına və yaxud da belə deyək, tələbələr tərəfindən keçirilmiş hesab edilməsinə şərait yaratmayacaqdır. Təhsil eksperti Elçin Əfəndi bildirir ki, bu qərar kollec tələbələrinin əlavə zaman itirməsinə səbəb olacaq. Bürokratik bir qərardır, tələbələrin demək olar ki, qarşısını alır. Çünki tələbə subbakalavr dövründə həmin ixtisas üzrə və həmin fənn üzrə müəyyən bilikləri qazanıbsa və yenidən onu bakalavr pilləsində təkrar edirsə, bu o zaman o tələbələrə bağışlamaq olardı. Amma hazırki durumda onu tələbələrə bağışlanılmır, tələbələr bir də təkrar onu oturub dərslərdə iştirak etməklə öyrənirlərsə, onların əlavə vaxt içində nəticələnir. Kamran Əsədov isə bildirir ki, bu qərar abituriyentlərlə subbakalavrlar arasında bərabərlik prinsipinin qorunması baxımından düzgün atılmış addımdır. Həm də orta ixtisas təhsil müəssisəsində həmin fənn tamamilə əmək bazarında başqa istiqamət üçün tədris edilir. Ali təhsil müəssisəsində isə akademik personal olaraq daha fərqli formatda tətbiq edilir. Ona görə biz bunu kadrların daha keyfiyyətli hazırlanması istiqamətində müsbət addım kimi də qiymətləndirə bilərik. Digər tərəfdən bizim bakalavrla pilləsinə qəbul olan abituriyentlə subbakalavr eyni hüquqi və malikdir. Qeyd edək ki, qərar indiyə qədər qəbul olan kollec məzunlarına aid deyil. Bu 2022-ci ildən sonra subbakalavr kimi ali təhsil müəssisəsinə qəbul olacaq şəxslərə aiddir.